Fələk, niyə etdin zülüm bayrama? Bu yaşda yaraşmır ölüm bayrama. İnana bilmirəm, billahi gəlmir, ölübdür deməyə dilim bayrama. Çox sağ olun, bugünlə mənə də axtarımız, aramızı rəhmətlik meyxana ustadı, bizim hamımızın ustadımız, böyük qardaşımız, dostumuz, Allah rəhmət eləsin. Bayram Kürdə xanlı haqqında belə bir üçün atdığımız, atmağımız bu deyərdim ki, böyük bir işdir, yəni bütün belə insanı, bütün də bir şairi, söz ustadını tarixlərin yaddaşına götürmək bu deyərdim ki, həm bir savab işdir, həm də gələcək nəsillərsin yəni, bugünkü gündə yaşayıb, dünyasını köçürmüş, dünyadan köçürmüş şairlərin yadda qalmasına, xatirələrdə qalmasına görə bu, böyük bir işdir. Buna görə mən ilk növbədə sizə təşəkkür edirəm. Bütün heyətə hamısına təşəkkür edirəm. Mən öz haqqımda, yəni, az çox indi məlumat verim, tanışırsa yaxın bilirəm. Mən də gənc vaxtlarından, 13, 14, 15 yaşımdan bu sənətə, meyxana sənətinə Allah Taala qismət eləyib məni. Özüm ixtisasda özüm nəfəsli alətlər qurmuşam. Duxavik, yəni klarnet üzrə. Bəli, o vaxtlardan biz həm də meyxana sənətində Allah qismət elədim mən. 15-16 yaşımdan bayramı tanıdım. Mən bayramı 86-87-ci illərdən Sovet vaxtında bu axırıncı illər. O zamanlardan bayram bizim kəndə toya gələrdi. Birinci dəfə gələn toya, bir-iki dəfə. Mən orada bayramı gördüm və bayramın avazına, onun sözlərinə aşiq olmuşdum. Çünki həmin dövrdə meyxana indiki kimi o qədər inkişaf eləməmişdi. Söz ustadları çox az idi, yəni rəhmətlik Ağsəlim idi, Nizami Rəmzi idi, yəni Kəbir idi və onlardan biri də bayram idi. Yəni, o dövrlərdə bayram da gənc idi, yəni Ağsəlimdən çox kisi idi. Amma o dövrlərdə bizə hərdən bir kaset gəlib çıxardı, deyil də axtarardıq. Neçə vaxt arayıb axtarıb bir kaset əlində üçün də sevinirdi ki, yəni bu kaset üçün o vaxtlardan bayramı sevməyə başladı və bir zaman elə gətirdi ki, artıq mən 90-cı ildə, hərbə çağırıldım. O vaxt Sovet vaxt idi. 90-cı il mayın gemisində mənə ad günüm oldu, 18 yaşım oldu, 21 ildə getdim əsgərliyə. Amma o dövrlərdə bizə hərdən bir kaset gəlib çıxardı, deyil də axtarardı. Neçə vaxt arayıb axtarıb bir kaset əlinizin üstündə sevinirdi ki, yəni bu kaset üçün o vaxtlardan bayramı sevməyə başladı və bir zaman elə gətirdi ki, artıq mən 90-cı ildə, hərbə çağırıldım. O vaxt Sovet vaxt idi. 90-cı il mayın gemisində mənə ad günüm oldu, 18 yaşım oldu, 21 ildə getdim əsgərliyə. Ondan da bir 10 gün qabaq, elə bir mayın 10 idi, Suratda bir toy var idi. Hə, bayram oldu. Bayramlə tanışdığımız oldu. 90-cı ildə may ayında tanışdığımız oldu. Bayramlə o vaxta qədər kənddə toylar olanda ara sıra bayramlə gəlib deyənlər var idi o vaxt. Az idi, bu cürlə inkişaf eləməmişdik. Amma bir 100 nəfər meyxana deyən var idi. Amma bayrama xoş gəlmirdi. Nə üçün? Onlar yer Bakını döyürdülər, rayon damıydılar da, Sumqayıtda yaşayanlar idi. Ləhcələri meyxanaya düşmürdü. Mən ki, yerli olduğuna görə, coraqda olduğuna görə, mənim ləhcəm bu bayramın xoşuna gəlmişdi. Deyir ki, axır ki, bir nəfər deyir, coraqdan meyxana deyən, coraq ləhcəsi ilə meyxana deyən tapdım, deyir. Mən ki, işlə sevindim, yəni, bayramın birinci meyxana deyəndə sevinirdim, həyəcanım da vardı, yəni ki, ustad idi bayram. Dəfələrlə istəyirim demək, cəhd edirdim, amma demirdim, gözləyirdim ki, həyal edirdim daha da sağ. Sonra belə oldu ki, mənə da görüşü bayramı birinci dəfə, bir həftə sonra mən çıxım getdim əsgəriyə. Ondan sonra bayram corata gələn toya gəlib, meyxana başında deyib, ara bəs hani o coratı var deyə meyxana deyə, mahir hani o bayram əsgəriyə gedib. Sonra güclə balanla bir nəfər tapmışdım, o da getdi əsgəriyə deyirdim, mən kiminlə deyib. O vaxt yəni meyxana belə idi ki, deyən yox idi çox. Yəni, o vaxtlardan bayramı coratı çox istəyirdilər, yəni başqa kəndlərdən, öz kəndində, Kürdəxanda və bayramı demək olar ki, coratla tanıyırlar. Coratda bayramı çox istəyirlər. Bayram bizim hər bir toylarımız
bayramla keçirdi. Bayramsız toylarımız olmazdı. Hər vaxtı qəlbimizdə yaşayır. Bugünkü şairlərin çoxunun elə hamının demək olar ki, ustad elə bayram saymışıq. Özümüzdən böyük hər bir zaman. Allah rəhmət eləsin, ruhu şad olsun. Yox, bayram, necə deyim, bayram sabahlı şair idi. Bayram sizin özü əvvəldən gedib işləmişdi. Astəvədə də indi sənədə qəbul ola bilməmişdi, amma Astəvədə çəkilişlərdə operator, kadr arxası necə bir vəzifədə var idi, orada işləyirdi. Bayramın ədəbiyyatdan, tarixdən, Azərbaycan dil qrammatikasından xəbəri var idi, yəni məlumatı var idi. Amma əruza bir o qədər meyl eləmirdi. Yəni, bir var əruz da belə bir elmdir ki, bunun var şifahi əruz, bu yazılı ədəbiyyat, yazılı əruz. Şifahi əruz odur ki, biz bədahətən deyirik. Yəni sulxada, yəni qulaq asırı ritmə, istedada o ritmi, avazı tutub deyirik. Amma yazılı ədəbiyyatda əruz, yazılı elmdir. Yəni ona görə gərək müəssisə qutarsam, pedagoji müəssisə qutarsam, yəni mənim ixtisasım odur, pedagoji müəssisə, əruzşünas, filolog. Mən demək bu təhsilimi davam elətdirdim. Meyxanadan fərqli olaraq, mən öz təhsilini davam elətdirdim, əruzun sirlərini yiyələndim, yəni az çox indi öyrəndim. Amma meyxana şairləri, indi onlar çoxu idi, demək olar ki, köhnə ustadlardan çoxu, ona meyl eləmirdilər. Çünki həmin dövrlərdə çox bir o qədər də əruzu bilən də yox idi. Son zaman dövrlərdə gəldi, çıxdınız, əruzun bizim tək özünü boynuna götürmürəm, başqa şairlər də var ki, onların da əziyyəti oldu. Amma bayram sulha deyərdi, bayram nə işləyirsə o deyirdi. Amma belə sırf deyim ki, əruzun bilicisi idi, bayram o deyirdi. Yəni ki, özü də bunu etiraf edirdi. Deyirdi mənə ki, Kərbilə idi, əruz vəzini öyrədmişsən, bunlara salmışsan mənim canıma deyir. Hara gedirəm, mənə üçün əruz tuturlar deyir. Deyirlər mənə ki, vəzindən çıxmışsan. Deyirəm, mən çıxmışam vəzindən, əcəb eləmişəm, sən gir qal vəzində. Vəzini sındırmışsan, deyir, vəzini sındırmışam, ged vəli çosko bilməyə. Deyirdi, gülürdü zəhmətli. Belə şeylər zarafatlar eləyirdi. Bayram çox məzəli adam idi. Bayramı istəməyən yox idi. Bayramı hansı məclisdə olduq, bayramı sevirdilər. Bayramın öz xüsusi avazı, onun şirinliyi, onun sözü ehtiyac yox idi ki, yəni əruzuna ehtiyac yox idi. Yəni belə hard olsaydı, öz sözünü deyə bilirdi. Siz də niyə şeir yazmıyordunuz? Şeir yazmıyordu. Yəni sən o yenə də başı qaçmışdı toylara, meyxanalara. Ara sıra görürsən ki, belə deyirdi, amma şeirə həvəsi yox idi bayramın. Yəni, o həvəsdə döyürdü ki, şeirlər yazsın. Yəni, o dövrdə, yəni, Ağa Səlimin özünün də, yəni, səsin, Mulla Məmmədin də, o dövrün şairlərdən, Nizaminin də, Kəbirin də, bunların heç birinin yazıları yoxdur. Yəni, var bizə Nizami Rəmzi Rəhmətliyin yazmışdı qəzəllər var idi, biz onun yubileyində mənə dedilər ki, bəs şair, bəs Nizaminin gəzən kitabını çıxarmaq istəyirik. Qərdəşi Əbdül gətirdi onun yazılarını. Mən baxdım, gördüm ki, orada, yəni, demək olar ki, vəzinlər səhvdir, yəni onu tez edən, nəyə ki, düzəlmək, onu mümkün deyil ki, çapa vermək. Bəlkə də bayram bu nöqtəyi nəzərdən fikirləşib ki, yəni səhv yazana qədər, yəni yazmasan daha yaxşıdır. Bəlkə buna görə də yazmayıb. Yəni, bir var ki, səhv, vəzini səhv yazasan, gələcək nəsə oxusun, çünki bu səhv yazmışsan. Bir də var ki, ona görə heç yazmırdı. Yəni, üstünlüyü vermişdi bədaətən meyxanıya. Meyxanın o sevilmişdi, ona görə də. Yəni, bayram parça adamı idi, axı. Təmiz adam idi. Yalandan, yəni, xalqa özünü nəyə göstərsin? Yəni ki, mən buyam, elə şey yox idi. Nə varsa, o göstərdi xalqa. Təmiz, səmimi insan idi. Ona görə də, bəlkə də, ona görə şeirlərə çox yazmağa meyl eləməmişdi. Bayramın xüsusi, deyərdim ki, şirinliyi vardı bayramda. Birinci növbədə onun hərəkətləri, məclisdə özünə geri gələndə elə bir yerdə elə bir söz deməyi var idi ki, sizin bir qafiyyəni açırdılar, məsələn, 5 kuflet biriyib, 10 kuflet biriyirdi. Bayram üzrə 2 kuflet deyirdi. O 2 kufletdən birində elə bir söz deyirdi ki, yəni yaxda o qalırdı. Bayramın sözü qalırdı yaxda. Bayramın avazı da var idi. Bayramın avazı insanı cəlb edirdi. Birinci növbədə onun avazı idi. Çox şirin avazı vardı. Buna görə unikallığında idi ki, yadda qalırdı. Harada olurdu bayram o məclisdə. Elə məclisdə olurdu ki, deyirlər ki, bayram
Niyə bilsən, gəl, otur məsələ, deməsin də, elə orada olcunan, sən orada olmağın elə bilsin deməyin qədər bir şeydir. Belə şeylər olurdu. Bələn mehriban insandı, hamının mehriban idi, səmimiydi, ona görə onun təkəbbürlüyü yox idi. İnsan da, yəni sənət adamı nə qədər sadə olarsa, bir o qədər, bir var insan çalışır ki, sadə olsun, özümü sadə aparım da belə. Bir də bak ki, sənin fitrətində elə bu sadəlik var, yəni özü necə varsan olsan. Bayram da elə bir şəxs idi, necə var idi, o idi, yəni özünü cəhd eləmir ki, sadə aparsın, yəni sadəli özü şəxsən sadə idi. Onun yüz sevilirdi, sadəliyinə görə, səmimiyyətinə görə sevilirdi bayram hər vaxt. Sizə bayram gizli şair idi? Bayram dövrünə görə, əlbəttə ki, bayram dövrünə görə yaxşı şair, yəni o dövrdə ki, o başlamışdı sənətə, o dövrlərdə meyxana durdunur dövründə idi. Meyxana yox idi, yəni meyxana rayona gidəndə meyxana deyən əstağfirullah, əstağfirullah, bir imam kimi peyğəmbər kimi baxırdılar. Yəni, indi çələr ki, Amerikada meyxana deyirlər, mədari təsəb. Təcrüblənmərəm, deyərmərəm, bəlkə ola bilər, deyərlər. Zəncirlər meyxana deyir, deyərmərəm, o zatən deyirlər. Amma o vaxt elə deyil. Bayram özünə görə, öz dövrünə görə, öz meydanına görə yaxşı şairdir. Mən şəxsən onu bayramı həmişə, məndən böyük olduğuna görə, bayramı həmişə, mən ustad gözündə görmüşəm, özünə ustad gözündə görmüşəm. Şahi meyxanadır, şahi edəbiyyatda. Çox bayram, sənəbətdə ki, sənəti Sovet vaxtından, Ağsəlimdən, Nizamdan sonra sənəti dartıb yetirib bizlərə çatdıran bayram körtü rolunu oynayıb. Yəni ki, nə qədər arada fasilələr Sovet vaxtından sonra meyxana biz arada durğunluğa uğradı. Həmin dövrlərdə bayram onun yükünün altına gizdi. Yəni bir dövrlər vardı ki, bizi meyxana deməyə qıç qoymadılar. Yəni şəxsən mənim evimdə atamız razı deyildi ki, o vaxt meyxana deməyəmək, eşidəndə ki, mənim meyxana. Yəni nə meyxana ki, üçünlə mən nəfəsli alətlərdə oxuydum, müslim məktəbində. Həm də orta məktəbində də yaxşı oxuydum, təhsilini də yaxşı oxuydum. Həm heç razı deyildim. Amma bir zaman dövr keçəndən sonra artıq gördü ki, bu yəni, mümkün deyildi, yəni deməmək də mümkün deyildi. Hər yavaş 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 barışdım onu. Yəni, o vaxt biraz pıspaxırdı. Sonra artıq üçün bir efirlər, Allah rəhmət eləsin, ulu öndərimizə Heydər Əliyev. Heydər Əliyevin ki, Ağsəlimə rəhmətliyə şöhrət ordeni verməyi. Ondan sonra efirlərdə biz üçün meyxananın yolu açıldı. Meyxananın yolu açıldı, digərsin proqramı oldu. Biz söz ustadda, dövrümüzün söz ustaddayı. Dəvət ələdində bizi biz orada iştirak elədik. Və biz çalışdıq ki, meyxananı gətirdik səhniyə. Yəni, səhnələşdirdik, onu gətirdik və xalqa sevdirməyi bacardıq. Bu o demək deyil ki, yalnız palatika küncülərində, ancaq heç kim görməsin, sən meyxana yox, biz gətdik elə yerə çatırız ki, elitini səviyyə çıxartdıq meyxananı. Yəni, bizim o kollektiv, yəni ki, baxanlar bilir, 2001-ci ildə gəlsinində həmin ərəfədə, Allah rəhmət eləsin, Aydının çempion oldu ərəfədə, yəni, polifinalda biz Aydınla görüşdük. Yəni, o vaxtdan biz meyxananı sevdirmişdik xalqa. Yəni, çatdırmışdır ki, siz fikirləşdiyiniz qədər deyil də meyxana. Yəni, meyxana necə deyəlir, yolun azmış, tərbiyyəsiz bir şeydir, Azərbaycan folklorudur. Bu da hər millətdə olmayan, yalnız millətdə olan bir sənətdir, bir peşədir. Əslində, meyxana sənətdir, öyə peşədir. Peşə insanın fitrətində olur. Rəssamlıdır, incə sənət adamı çox iyi. Bu peşə sayılır. O vaxtdan buraya gəldi bu cümlə çıxmalı. Yəni ki, böyük rolu oldu, məsələn, Ulu-Öndərin ki, meyxananın qarşısını açdı. Ondan sonra meyxanasının yaşını çıxı yandırdılar. Və son dövrlərdə biraz gətirib düzdüyüm, elə şeylər olundu ki, meyxanada biraz xalq ilə narazı qalır. Yəni, indi günkü gündə görürəm ki, biraz narazılıqlar var. Və hər dövrün bir cür olur da şairlərin deyil. Zaman da bunu tələb eləyir. İnsanlar istəyirlər, sevirlər meyxananı. Bizim də borcumuzdur ki, onlara bu sənəti olduğu kimi çatdıraq. Yəni, necə varsa klasik meyxananı o cürlə çatdırmaq lazım deyil. Cəmata. Belə mənim qərdişim. Bayramın xasiyyəti haqqında nə deyir? Bayramın xasiyyəti, bayram komediya. Bayram, bir qram kin yox idi bayram. Buradan gedərdik rayona. Uzaq yerlərə, rayonlara gidəndə, yolda görərsən ki, zarafat eləyirdi, elə bir şeylər danışırdı, söhbətlər eləyirdi. Çox maraqlı yoldaşları vardı bayramın.
bir kərimdə o 92-ci il idi. Bayram kənddə Corcu toy idi. Mənə dedi ki, sən sabah gələ bilərsən Kürdəxanıya. Dedim, mənə bayram gələrəm. Mənə sevinirdim bayramı, mexanı deyirdim ola. Tezi gəlmişdim, əsgəyirdim. Dedim, gələrəm. Sabah saat 10-da mən sən Kürdəxanıda gözləyəcəm. Gəl, gedəcək toya. Dedim, mənə yaxşı. Sabahçı günü hazırlaşdım, mənə sevinirəm də. Getdim Kürdəxanıya, getdim bayramı taxdım. Oturdu bir maşın, getdim Məhəmmədi kəndinə toya getdim. Xatirə kimi danışımdır. Getdim Məhəmmədi kəndinə toya. Bir toydu, Abdullah'ın da bir bəy idi, onun toyu idi. Bayram da, orada Şirzad, bizim qardaşımız, arxiv Şirzad, dostumuz, qardaşımız, Allah'ın canı sağlıqız. Burada bir dinləyirsə, bizi salamlayıram onu. Həmin əfəsə Şirzad gözəl meyxana deyə bilirdi. Sadəcə olaraq özü demədi meyxana Şirzad. Operatorla bizim meyxanlarımızı başladı təbliğ eləməyə. İstəsəydi, deyərdi. Həmin o toyda bir Şirzadandı meyxana dedik yəni. Bayram bir qafiyyə açdı ki, söz vermişdim toyunda Abdullah'ın, qamətində boyunda Abdullah'ın. İndi meyxanı deyəndə bilirlər də, bununla nə tərif edir, bu qafiyyənin bəy tərifi nə söz deyəsən? İki tane, üç tane söz var. Söz vermişdim toyunda Abdullah'ın, qamətində boyunda Abdullah'ın. Aa, söz yoxdur axı bunu, mən tərif eləməyə. Bayram dələ deyir ki, hələ bu hoy-hoyunda Abdullah'ın, mən də qalamdan nə deyim. Yani bu günlərə gələ bir də mahir də var, şair stroyunda Abdullah'ın, söz yoxdur. Məsələn, gecə qutarab toya saat 1-di neçədir. İndi deyəm, bayram mən gedim evə dedi, ayda biz evdə. Yox, onları yersən deyək, gedək bizə deyək, mənim də xozum var. Kesim onu, pişirək, yiyibsəz, pişirəcəm onu. Ay, bayram, gecə saat 1-di, xoruz asan, haçan pişirək, xoruzun əti bizindəyim, pişirəm, yəni pişirək. Yox, gedək, xoruz kesəcəm səz, ay, bayram, qoy, çıxım, gedim, mən gecə saat 2-3-di. Güzbanla götürüm, mən apabir evlərini. Sonra xəlifə var qardaşı bayramın, əkiz qardaşı. Bir tərəf xəlifin durar, xəlifə bu bayram mənə bıraxma gedin, bayram üçün olmasın, bu at xoruz olmaz. Yox, kəsəcəm xoruz, deyəm ki, xoruzu kəsəcəm. Yox, bayram qoy, mən gedim, çıxıb gəlmişəm, belə şeylər olurdu bayram. Çox mehriban idi bizlə, çox qınayıb. Allah rəhmət eləsin, bir daha gəlməz bayram, təkrar olunmaz sənətkardır. Mən onun şəxsən pis vərdişlərini yəni, eşitməmişəm, yəni, eşitmişəm, yəni, görməmişəm. Yəni, mən bayramdan həmçə məclislərdə olmuşuq, toy məclislərində, ziyafətlərdə, yəni, mən belə bir şey deyirəm, şairlər düzdür, hər şeyi belə düzü boşunlar deyirlər, amma elə də deyil də, yəni, çox vaxt girdirlər. Mey məclisi bilindi, yəqin ki, içki deyil, o belə bu bilindi, demirəm ki, olmayıb, olub. Hamımız da olub, indi bir vaxtdır, bir zaman deyil. Gəncli illərdir, görürsün ki, şuralar məclisi ola bilər, belə şeylə ola bilər, amma əsas odur ki, səhv, bir səhv eləmək səhv deyil, səhvi təkrar eləmək səhv. Bir yol gedirsən, bir quyunun yanından keçirsən. Əgər quyuya düşsün, taxsır quyudur. Sən bilmirdin orada quyu var ki. Sən ikinci dəfə oradan keçirsən də quyuya düşsün. Daha ki, taxsır quyudur, taxsır səndir. Sən bilirdin ki, orada quyu var. Yəni, oradan ehtiyatı gezirdin. Yəni, insan da həyat elədir. İnsan səhv eləyər, insan səhvə məhkumdur. Amma cəhd eləmək lazımdır, o səhvi təkrar eləmək lazımdır. Bayram da belə. İndi bayram, baxın, tanınmış adam, məşhur adam, məclislər, hər gün orayın sən, bu toy mənim. Yəqin ki, belə şeylər olub, amma bayram həmişə özünü aparmağın, məclisdə özünü idarə eləməyin, xalq qarşısında çıxış eləməyin, yəni həmişə normal vəziyyətdə görmüşəm. Yəni, artıq əsli mən ondan belə bir hərəkətdə görməmişəm, açıq olanı. Həmişə xalq qarşısında öz sözünü də deyib, hörmətini də qazanıb. Tək meyxana aləmində deyir ki, hər bir aləmdə ola bilər ki, məsəlsin, pis vərdişlər hər bir aləmdə var. Tutmuş böyük vəzifədən aşağı vəzifədə. İnsan həyatıdır. Amma əsas odur ki, vaxtı zamanı gələndə ondan zorlasan, özü tabi eləməyirsən belə şeylərdə. Bu da bayram üçün, həmçinin onlardan biri kimi, nümunəcə kimi olar. Həbs olunması var əlbəttə. Bayramın həbs olunması da təsadüfən oldu. Yəni, eşitdik ki, bayram həbs olunub. Yəni, o da bir başqa bir mövzunun söhbəti deyək. Demək olar ki, bayramı heç nə tutmamışlar. Yəni, bayramın üstündə də heç nə yox tutmamışlar. Dinək üstündə nə nakıd tuturlar, hər şey tutmamışlar. O, biraz bir şey söhbət idi, amma tez də çıxdı bayram. O, 5-6 ay gələ yatdı, çıxdı. O, həyatdır da insan indi. Görürsün ki,
Olur böyle şeyler insan hayatında olur. Bayramın en yakışı kahveler. Bayramın yakışı kahveler çoktu. Bayramın bilmem neler oldu. Ömrüm heder oldu. Dost incidi gitti birden gider oldu. Hiç kalmadı tabım. Çoğaldı ezabım. Bağlandı kitabım. Işığım söner oldu. Bilmem neler oldu. Ömrüm heder oldu. Dost incidi gitti birden gider oldu. Sonra dedi, vahvesi vardı, bu dünyadan o dünyaydı ki zaman ömrüm hey yaşayır, vah tapan başım kaşıyır, Ezrail alan taşıyır bu dünyadan o dünyaya. Çok iyiydi bayram vahveler, ne oldu sana, ne oldu? Birinci kere onu biz Moskova'da demiştik bayramla. Onu hiç şöyle dinlemiştik bayramla, Moskova'da bayramla. Sintizatı salına dediler ki, dinleyiciler bir tane dolya çal. Dedi ki, ben doluya bilmirim. Bayram dedi ki, ola sen Rusya'nın orta göbeğindesin, necə doluya bilmirsən sən? Lan üşüyemişsin sen Rusya'yı, doluya bilmirsən. Zakas sipariş vermişler, Yunus kardeşimiz, daha Yunus. Dedim, bayram problem yoktur, ben müşahit edeyim sen. Bayram da bilir ki, ben bazarım. Geçtim, oturdum sintezatın arkasında. Başladım bayram müşahit edemeye. Ben müşahit edeyim, başladı bayram demeye. Harda fırlandı geldi başta, ne oldu sana, ne oldu böyle, ne oldu sintisat salına diye, ne oldu sana. Başladı ona demeye. Bu meşhur, bu kahve oldu meşhur. Geldi bizden kadar Azerbaycan'a geldik, 10 gün sonra. Geldi görüyor ki Moskova'da dediğimiz hemen ne oldu sana, ucu burada okuyor. Zal sükür, sözünde bu. Ondan sonra bir neçe il. Ekebliyim, 3-4 lira fırladarım ben deyirim, ne oldu sana deyirim. 3-4 lira şimdi ya, yerim. Ne oldu sana? Deyir de onu. Bayram herden kahve sardı. Gez kahve sardı. Ama açlı kahve yatta kalır demiş. Açlı kahveler onun yadında kalır. Hem üstüne yiyibitsen oğlan yaman olmaz. Ne olay yaşım azdı benim. Zaten kahvemiz azdı benim. Dostum kumarbazdı benim. Her gece dostum tavan olmaz. Yiyibitsen oğlan yaman olmaz. Çok bayramın sözlerine bölmüş iyidir. Bayramın sözlerine. Ulu Asas'a şahidinin yıkan alemine gelmişiz. Allah rahmet eylesin, ruhu şad olsun. Ölüm haberi geldi. Ölüm haberi geldi. Hamımızı sarsıttı, hamı kimi meğeri sarsıttı. Yani çok pis oldu, yani inanmadık. İşiden de ki bayramı maşın, gezasını attım onu, gezasını yani yolda maşın vurup. Hiç çok bize garip geldi ki, bu bayram 50 meydanlarda be. 50 tane her cür oyundan çıkıp. Bu selamet oldu buna. Ne oldu? Bir gece içinde Nerdaran'dan toydan gelip Kürdahan'ın kentin aşağısında bir dükkan var. Dükkana girip ne yasa giresin girmişti almaya neyse. Çıkandı ne ters olmuştu. Maşın oldu. Çok gayri adi bir müemmalı bir ölümü oldu bayramın. Özlerle vuran da koşu çekti maçlardan idi. Sonra bir mevzu görüştü de hemen oğlanla diyecek. Gözlerini minalda. Yani büyük sürat de olmamış diye. 60-70 süratine. Nece olmuştu? Maşın kabağına geçti. Ne tersi olmuştu? Zayıf adam idi, arık adam idi. Beyen kimi beybinde yücredilenmişti. Hele bir yücredilenmişti. Çok pis olduk yani. Çok kederlendi. Bayram ile bir ardızdan aydın ne olması, yukarı ne olması. Yani Kerim'in huzurunun pastaya düşmesi. Sonra ben özüm de hani seyirler. Bir üç yıldan artırdı. Hasta kanalarda, balinsalarda. Gene bugüne şu çocuğu. Neyse onu kuru nefes olsun, salamatsın. Ölümü çok bayram memmalı oldu. Biz ölmeyi vakti de duydu bayramın. Ölmek zamanı duydu. Allah rahmet eylesin. Bayramla bağlı. Bayram deyir ki, bir vaxt, bir gün dedi, uşağı vaxtımız idi deyir. Xəlifənin, xəlifənin əkizi illər qardaşı deyir. 14-15 yaşımız var deyir. Atamız meşəli deyir. Həyatda iş görərdik, bölüşdürmüşdü bizimki. Bax, sən bu işi gör, sən bu işi gör, işimizin arasında. Biz də bunu yavaş işlərimizi görürdük. Bir gün eşitdik ki, kəndə kino gəlib, indi eski kino. O vaxt modu idi, sovet vaxtı. Biz su yaşımız gəlməz, satmaz. Biz görmüşük. Bilet satırdılar bura, kino klublarda. İndi eski kino gəlib. Hamımız marağla yığılırdı ora, baxırdı. Deyir, Kürdahan'da kino gelmişti, dediler ki, İndeski kino getirdiler. Filler benim dostumdur kinosu. Biz de deyir, atamız bizimle iş tapışırdı, hamısını. Xəlifənin hamısını elədi ki,
At meşədə gələndə dilimiz uzun olsun deyə deyək, ay meşədə bax, nə tapışırmışsan, bizə işi görmüşük. Bizə 3 manat ver, biz gedək indes kino gəlmişən də baxaq. Kino bileti də 1 manat 50 köpəyədi. Atamız gəldi, meşədə gəldi, dedi ki, ay meşədə bəs, baxdı ki, bütün işləri görmüşük. Dedi ki, ay meşədə bəs, kəndə kino gəlib indes kino, 3 manat bizə pul ver, gedək kinoya baxmağa. Dedi, nə dağıdə 3 manat? Çıxartdı, deyir, 3 manat verdi bizə. Deyir ki, mən bu 3 manatı gündə sürsün, 10 dənə ax çörək alacaq. Bilirsiniz onu? Ayıb yoxdur. Gələ, gidin, iki dənə bilet alın, gidin kinoya baxın. Amma yadınızı saxlayın ki, fildən adama dost olmaz, heç bax. Fillər mənim dostum kinosu. Gidin, ayıb yoxdur, baxın. Amma yadınızı saxlayın ki, fildən adama dost olmaz. Deyirdim, danışırdım, dedik gülməkdən. Gülməli şeylər çox idi bayram. Allah rəhmət eləsin. Xatirələrdə yaşayır bayram. Bayram həmişə yaşayacaq xatirələrdə. İndi sonda tamaşaçıların dostunda bir gözəl oxuyarsınız. Böyük məmnuniyyətlə deyərəm. Bir aşiqin hər gecə fəryad eləmək adətidir. Aşiqin hər gecə fəryad eləmək adətidir. Vəsli dildarı üçün dad eləmək adətidir. Dəvai dərdi səbirdir yenə biçarələrin, gözəllərin dilini aşad eləmək adətidir. Gəlib əyyam xəzan bağ gülüstana yenə, bəllidir niyyəti bərbad eləmək adətidir. Görsə gül ruyevi ilhama gəlib vəsviqlar, görsə gül ruyevi ilhama gələr vəsviqlar, Hər kimin ki, qəzəl icad eləmək adətidir. Könlümün hakimi sənsən, yeri var tənlilərin, padişahın qula irad eləmək adətidir. Badənin niyyəti eydir, səni xar etməkdir. Baxma, hərdən qəmi azad eləmək adətidir. Naümid olma ki, mahir bu gözəl xalqımızın, Şair öldükdə onu yad eləmək adətidir. Şair öldükdə onu yad eləmək adətidir. Allah rəhmət eləsin bayram. Əziz dostlar, bu qəzəli Dövrümüzün gözəl meyxanın ustadı, şair dostumuz, rəhmətli Baydam Kürdəxaniyə ölümündən sonra ithaf edirəm. Allah rəhmət eləsin. Bütün cəmi dünyadan küsən cavan şairlərimizi və ustadımız bayram da anlarla biləyirdi. Cəmi dünyadan küsən şairlər bir daha ruhları şad olsun. Şair kimi layiq idi meydanlara bayram. Şair kimi layiq idi meydanlara bayram, Sevdirdi hər an sənəti insanlara bayram. Çox gənclərə öyrətdi sözün şehrini hər vaxt, Düşmüşdür adım tarixi dastanlara bayram. Var idi səsin Həzrəti Davud kimi şiirin, Var idi səsin Həzrəti Davud kimi şiirin, İbrətdi sözün Şairi nalanlara bayram Öz sadəliyi ilə qazanmış idi hörmət Öz sadəliyi ilə qazanmış idi hörmət Hər gün qonaq idi təmiz ünvanlara bayram Hər şairi sevməz vətən evladı nə xoş ki Hər şairi sevməz vətən evladı nə xoş ki Məhşur idi ismin yeni dövranlara bayram Mahir 30 il ömrünü meyxaniyə verdin Mahir 30 il ömrünü meyxaniyə verdin İbrət səni göstərdi qızarxanlara bayram İbrət səni göstərdi qızarxanlara bayram Şair kimi layiq idi meydanlara bayram Sevdirdi hər an sənəti insanlara bayram Sevdirdi hər an sənəti bayram insanlara
ayrım. Allah rəhmət eləsin.